Rusiyada saxlanılmış azərbaycanlı jurnalist Fuad Abbasov deportasiya edilib. Bu barədə onun vəkili Teyyub Şərifov məlumat verib. Belə ki, 25 iyun 2019-cu il tarixində Fuad Abbasov Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfirliyinin nəzarəti altında Vnukovo hava limanından Azərbaycan hava yollarının Moskva-Bakı reysi ilə Azərbaycana yola salınıb. Qeyd edək ki, Moskvadan deportasiya olunan Fuad Abbasov artıq Bakıya çatıb. Onu gətirən təyyarə 22:10-da Bakıya enib. Fuad bəy, mətbuat konfransına vaxt olacaq. Sabah, o birsün, biraz dincələyək, biraz rahatlaşaq. Sabah dincəlsin, görüşün inşallah. Yaşasın Azərbaycan! Rəhmət olsun, yoldur. Gördüm yazdıqlarınızı, çox sağ olun. Qardaşımız gəlir. Mən çox da yazdım, Rusiya Federasiyasının. Xəbəriniz vardı Rusiya səfirliyinin qarşısında sizin üçün aksiyalar oldu. Mən 40 gündür heç bir informasiya alaya bilmirəm. Yaşasın Fuad Abbasov! Daha sonra bütün məlumatları... Əşk olsun! Sizə qarşı təzyiqlər vardı mı? Heç bir təzyiq yox. Çobur. Hər kəsə təşəkkür edirəm. Mən bu qədər insanın gəlməsini istəmirdim. Ondan dolayı heç kimə heç bir xəbər verilməmişdi. Özüm üçün də gözlənilməz oldu çıxmağım. Tam 40 gün boyunca qapalı məkanda qalmışam. Onun üçün mən istəyərdim biraz dincəlim. Yəni bugün səhər... Dünən axşam soruşturma olmuşdu, sorğu keçirilmişdi. Bugün səhər gözlənilmədən bir xəbər çıxdı ki, artıq tərk edirəm Rusiyanı. Yəni, biraz dincəliyib, rahatlaşıb, özümə gəldikdən sonra ayrıca bir mətbuat konferansı verəcəm və mətbuat konferansında bütün suallarımıza rahat bir şəkildə cavab verəcəm. Məhkəməyə mütləq məhkəmə yolundan bunlar hamısı. Əlbəttə ki, əlbəttə ki. İmkan verin. Fuad Abbasova görə bu ülkünün qarşısı millət azdır. Bütün suallarınıza rahat bir şəkildə cavab verəcəm. Səhhətində heç bir problem yoxdur, hər şey yaxşıdır. Xəbər bildiyimiz 20 dəqiqədir, uçaqsa gəldik. Bundan sonra fəaliyyət. Biraz sakitlər. Olduğu kimi davam edəcək, daha da güclü olacaq. İnşallah. Təki vətənimizə, millətimizə xeyrimiz olsun. Yaşasın Fuad Abbasov! Yaşasın Fuad Abbasov! Eşq olsun! Övladınız bugün düşür təyərədən. Bəli. Nə istər keçirsiniz? Tanışıb rəsindir. Çox şadam, Allah sizdən razı olsun. Dövlətimizdən, millətimizdən Allah razı olsun. Millət öz oğlunu orada saxlamadı. Həm oradakı Azərbaycanlar, həm buradakı Azərbaycanların təsiri çox oldu. Plus dövlətimizin, şeyximizin hamısının təsiri çox oldu ki, Fuadı orada o əzrafların əlindən alıb vətənə göndərdilər. Siz də çox sağ olun ki, gəlmişsiniz. Allah razı olsun. Fuadı qarşılayırıq. Mən çox şadam. Bilirdinizmi ki, Fuad gələcək? Nə zaman xəbər tutdunuz? Bugün aldı internetdən eşitdik. Gəlməyənin xəbərimiz yox idi. O necə siz eşitdiniz, biz də bugün eşitdik. Durub oturub maşına gəldik bura. Həqiqətən xoşbəxt anayam. Xoşbəxt anayam ki, Fuadın anasıyam. Xoşbəxt anayam ki, Fuadı məndən başqa, biz valideynlərdən başqa bax bu qədər izləyənlər, dəstək olanlar var. Xalqın dəstəyi başqadır. Allah prezidentimizə də can sağlığı versin. O mənim müraciətimi yəqin dinlədi. Yəqin bir bəli, vitse-prezident Mehriban xanıma müraciət elədim. Ali baş komandan prezidentimiz İlham Əliyevə müraciət elədim. Gec də olsa o nəticə özünü göstərir. Amma yenə də xalqın dəstəyi həqiqətən daha güclüdür. Çünki prezident də xalqa arxalanır. Xalq da prezidentimizə inanır. Və bugün bir də deyirəm, yenə də bilmirəm necə çıxacaq. 2019-cu il, həftənin ikinci günü, 25 iyun, Fuad ikinci dəfə dünyaya gəldi mənim üçün, üzr istəyirəm bu sözə görə. Bir daha sağ olun. Bütün Allah vətən sevərlər, Fuad Abbasova dəstəkdir, hər birimizə Abbasova dəstəkdir. Bəli, çünki vətən Fuad Azərbaycanın səsidir. Amin. Fuadın səsi haqq səsidir, Fuad Azərbaycanın səsidir. Bəli, mən dedim ki, o bir elin oğlu olaraq evin 76-cı il 15 dekabrda dünyaya gəldi. Artıq o sıradan çıxdı, oldu bir elin oğlu. Yəni, bir evin oğlu, bir elin oğluna çevirdi. Bu, hər oğla qismət olan bir şey deyil.